Salam, hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Bugünkü təqdimatımız yenə də paket kupçalı və ipotekaya yararlı həyət evidir. Videonun sona qədər izləyin. Evin bütün məlumatları videonun daxilində qeyd olunur. Evin yerləşmə yeri Abşeron rayonu Məhəmmədli qəsəbəsidir. Hər tərəfi yaşayış olan yerdə hündür və quru bir ərazidə yerləşir. Ümumilikdə 2 sot torpaq sahəsindədir. Yerdən 9-10 daş kürsüdə tikilib. Evin ön hissəsi də balkon kimi saxlanılıb. Mətbəxindən də evin balkonuna çıxış etmək mümkündür. Həyətimiz tamit daşlarından döşənilib. Evin həyətinə bir neçə maşın rahat şəkildə daxil ola bilər. Evin podvalına da girişi var, çardağına da girişi var. Dəhliz sistemlidir, 3 otaqdan ibarətdir, 100 kvadratdır. Evimizin qiyməti 78 min manatdan satışa çıxıb. İnşallah ki, real alıcılar olsa qiymətdə də endirim olunacaq ev sahibi tərəfindən. Dəhlizə daxil olanda sağda gəlir evin mətbəx hissəsi. Mətbəxdə yerdə kafel hissə, mebel arası kafeli var, pəncərələri şəbəkə pəncərə, kombi sistemi çəkilib, evin aboyları vurulub, polunun lakına qədər hamısı çəkilib. Qaz, su, işıq daimidir, sayğaçlarının da hamısı var. Burada hamam sanitar qovşağı. Betonlu, kəmərli, qoşadaşlı tikintisi zamanı əmin olun ki, keyfiyyətli materiallardan istifadə olunub. Burada evin sonuncu qonaq otağıdır. Qiymət 78 min manat. Əlavə nə sualınız olsa, buyurun zəng edərək məlumat ala bilərsiniz. Əziyyət çəkib sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın.